Herkese salam olsun dostlar. Sizlere kiçik bir videonu təqdim edəcəm. Hansı ki, dünənimizə keçirdiyimlə bağlıdır. Bizim burada Gürcü qız dostlarımız var. Onlar bizi qonaq çağırmışdılar. Biz onlarla Novruz bayramını qeyd etdik. Ancaq milli adət-ənənələrlə keçmədi. Biraz daha əyləncəli keçdi. Biraz daha modern üslubda keçdi. Və kiçik kadrlar sizlərlə bölüşmək istəyirəm. Orada bizim belimizə lent bağlayıblar və lentin ucunda qələm var. Qələmi pulkanın içinə salmalıyıq. Bu işdə professional olmasam da deyəsən bacardım. Yeah. Really? Are you gonna sit? Yeah, right. Don't rape me. That is not the way you do. Rodrigo, you're almost there. Almost there. Almost there. Yes, almost there. Come on. Rodrigo, please tell you. Oh, oh, oh.